Əz və hörmətə mətənlərimiz, bir daha hamınızı xoş gördük. Yunas TV-nin canlı programına başlayırıq. Bugünkü verilişimizdə iki mövzunu söhbət edəcəyik. Sayın Cavad bəy İsmail bəyli olmadığı üçün onun bugünkü programı mənimlə olacaq və verilişimizin birinci qismətində Ankara'da keçirən Güney Azərbaycan forumu haqqında, konseyi haqqında olacaq. Verilişimizin birinci hissəsi Ankara'da keçirilmiş, yenicə bitmiş və onun haqqında İrançıların da həzyan demələri, sarsaqlamaları başlayıbdır. Onun haqqında bir söhbət eləyəcəyik. Verilişimizin ikinci bölümü isə, əsas bölümü Urmiya Gölü qurudulması və Xordadın biri təzahüratları haqqında. Urmiyanın gölünün quruması üçün Xordad birinə təzahüratlar elan olunubdur. Həm Urmiyada, həm Təbrizdə. Azərbaycanın bir neçə şəhərlərində, bəzi şəhərlərində sürpriz təzahüratlar hazırlanılır. Bizə gələn məlumata görə, amma bəzi yerlərdə, amma hər halda bir neçə yer indidən təyin olunubdur. Onlar açıq aydın reklam olunur. Biz bu haqda söhbət eləyəcəyik. Bugünə qədər Azərbaycanın şəxsiyyətlərindən, təşkilatlarından hamısının bəyanatlarına, telefon danışıqlarımıza dayanaraq deyə bilərik ki, bütün təşkilatlar Urmiya Gölünün təzahüratını, Xordadın birini dəstəkləyir istisnasız olaraq və çox sevinclə deyə bilərik ki, bu nöqtədə heç hər hansı bir ixtilaf yoxdur. Hamı birlikdə Xordadın birini dəstəkləyirik. Amma verilişimizin birinci hissəsində Ankara'da keçirilən bu forum haqqında mən istərdim biraz söhbətimiz olsun. Təbii ki, Azərbaycanın, Güney Azərbaycanın dərdi hər yerdə deyilirsə, o bizim hamımızı, ən azı Azərbaycanı sevənləri sevindirməlidir və sevindirir. Hər hansı bir toplantını kimin tərəfindən təşkil olunubsa və ya kimlərin fəal iştirakına baxmayaraq, Güney Azərbaycanın haqqında olduğu zaman təbii ki, bizim hamımızın dərdimizdən danışılır və ən azı ona mənəvi dəstək vermək lazımdır. Eyni zamanda bütün bu toplantılardan həm də dərslərimizi, təcrübələrimizi də qazanmalıyıq, dərs almalıyıq. İstər həm keçən il İzmirdə olan o toplantı haqqında, istər bu il Ankara'da olan toplantı haqqında, istər Avropada olan qurultaylar, təşkilatların toplantıları haqqında, hamısının haqqında getdikcə təcrübələnib və gələcək toplantıları ondan biraz yaxşı eləməyə çalışmalıyıq. Ankara toplantısı birinci dəfə idi ki, Türkiyənin tarixində Güney Azərbaycan adına bir toplantıydı. Təbii ki, onun içindən iştirakçıların arasında konsey də yarandı. Bir növ koordinasyonluq, həmkarlıq və ya təşkilatlar arası, insanlar arası diyalog yaratmaq üçün bir qrup da yaranıbdır. Hamısı başdan ayağa müsbətdir. Bir sadə dilləndirsək. Heç bir tənqidimiz yoxdur. Və çünki dedim, tənqid eləmək çox-çox asandır. Dünyanın o ən asan işlərini biz iş görməyənlərə veririk. İş görmək çətindir. İş görənə də tənqid eləyərlər. Amma bu toplantıda biz müsbət, mənalı nəticələri çox görürük. Onun ən önəmlisinin biri, bu müsbət, mənalı nəticələrin ən önəmlisi, Güney Azərbaycan məsələsi gündəlikdə olmasıdır.
məsələyə ruz. Günün məsələsi. Güney Azərbaycan veya Azərbaycanı cənubi Ankara'da, Türkiye'nin paytəxtində bir neçə yüz Azərbaycanlının iştirakı ilə rəsmi surətdə mübahisə olunması hələ orada nə çıxdı, nə çıxmadı heç o qədər önəmli deyil. Özü böyük mühüm bir hadisədir. Mühüm bir məsələdir. Güney Azərbaycan bu toplantıda həm də Güney Azərbaycan müstəqil dövləti kimi gələcəyə müzakirə olunubdur. Bu da bir mühüm hadisədir. Biz çox gileylənirdik, haqq olaraq hələ də gileyliyik ki, Türkiyə hakimiyyəti necə olur ki, dünyada bütün o biri əzilmiş xalqlara, müsəlmanlara kömək eləməyə hazırdır, amma türklər yaddan çıxır. Bizim bu tənqidimiz hələ də yerindədir. Necə olur ki, Suriyənin və ya Ərəb ölkələrinin müxaliflərinə Türkiyə dövləti hətta yardım eləyir. Biz ki, yardım istəmirik. Ən azı bizə maniyəlik yaranmasın. Biz də öz pulumuzla, öz adamlarımızla oturaq Azərbaycan məsələsini Türkiyədə müzakirə eləyək. Bu tənqidimiz yerində. Amma o bir dostum tənqididir. Biz Türkiyədən umacağımız var, ona görə tənqid eləyirik. Düşman saymırıq. O bizim qardaş ölkəmizdir. Türkiyə, Azərbaycan başda hakimiyyət kim olur olsun, həmişə qardaş kimi qalacaqlar. Və heç kəs də o qardaşlığa xilal və ya ziyan verə bilməz. Hətta hakimiyyətin özü istəsə də o qardaşlığı poza bilməz. Türkiyə-Azərbaycan qardaşlığı bir etnik millətin yapışdırdığı bağdır, bağlantıdır. Millət arasında, xalqın içində olan bağlantını, körpünü kimsə qıra bilməz. Qardaş türk millətləri, qardaş türk dövlətləri həmişə yan-yana olacaqlar, söhbətsiz. Amma dəfələrcə tənqid elədiyimiz kimi yenə də deyirik. Kərkük bizim üçün dərs oldu. Bir daha Kərkük heç kimsə yarada bilməz ki, bizi sakit saxlasın, versinlər kürdün, itin, qurdun ağzına və torpaqlarımızda qəribə kimi heç haqqa, hüquqa sahib olmayaq. O olmayacaq. İndi Suriyədə də o iş gedir. Suriyədəki kürdlər dünyanın qulağını batırıblar. Sayları 5 barmaq qədər deyil, amma dünyanın qulağını batırıblar, öz haqlarından danışırlar və əcəb eləyirlər. Amma orada qat-qat kürdlərdən artıq olan Suriya türkləri sakit qalıb. Suriya türklərini yox, Suriyanın İxvan-ı Müslümini yardım eləyənlərə biz üst tutub deyirik. Milli və etnik bağlantılar hara getdi? Onu da biz saxlayırıq soruya, amma bu tənqidimiz yerindədir. Türkiyənin tarixində, birinci müasir tarixindən biz danışırıq. Birinci dəfə olaraq Güney Azərbaycan məsələsi, Güney Azərbaycan forumu altında, konsey altında toplantı qoyulub danışılması çox müsbət bir addımdır. Dövlətin nə qədər ona dəstək verib verməməsi ilə hələ bizim işimiz yox. Amma bu toplantı özü çox müsbət bir addım oldu.
o tabuda qırıldı. Türkiye'nin paytaxtında o biri Türk xalqlarından da danışmaq olar. Hətta qonşuların xoşuna gəlməsə də. Bu tabuda qırıldı. Və bunun üçün təbrik deyirik. O toplantını qoyan, təşkil edən Sayın Cəmal bəy Məhmədxanoğluya. Birazdan qoşulacaq Canan Stevinin rəhbəri. Birazdan qoşulacaq, özündən də biraz eşidəcəyik. Cəmal bəy ora gələnləri, gəlməyənləri hamısını müsbət qarşılayır. Müsbət baxır məsələyə. Bununla birlikdə biz biraz fərqli olaraq başa düşə bilmirik ki, bir yerdə ki, Güney Azərbaycan danışılır, həm də arzu elədiyimiz, illər boyu arzu elədiyimiz bir məntəqədə, bir nöqtədə, bir şəhərdə, Ankarada, necə ola bilər ki, bəziləri özlərinin adını qoysun Güney Azərbaycan fəalı, nə bilim, aləmi dəhridən dərəcələr yapışdırırlar çiyinlərinə, ta rəhbəriyyətdən, heç şeydən də aşağı gəlmirlər. Amma Ankara toplantısını təhrim və ya onun əleyhinə olalar. Necə ola bilər bu? Bunun üçün dərsimizi alırıq biz. Bu tipli insanların ki, öz dar görüşlü, kiçik maraqlarını, kiçik maraq da demək olmaz, Azərbaycanın mənafiyindən üstün tuta və o böyük toplantını, o mühüm toplantını ən azı dəstəkləməyə və ya iştirak eləməyə. Onlar ki, gündə Azərbaycan daşını gəzdirirlər, Ankarada oturublar, onların bəziləri bu toplantıya qatılmadılar. Nədir səbəb? Dərsimizi alırıq. Çox da yaxşı alırıq. Hər kəs ki, toplantıya qatılmadı, ona mənfi baxmırıq biz əlbəttə. Bir iddənin həqiqətən işi olubdu, ayrı şəhərə gedibdi, ayrı nə bilim, məmləkətə gedibdi, ya doğrudan iş olub, bu qatılmayı, bu ayrı bir məsələ. Amma bir iddə əvvəldən ay bunu toplantını bura gətirməyin, yoxsa mən qatılmayacam deyəndə güya Azərbaycanla, İranla, Türkiyənin arası dəyər deyə, o zaman biz deyirik ki, bəs sizin və bu Azərbaycan, Azərbaycan dediyiniz hara gedir? Bəzi soydaşlarımız ki, rəsmi yerlərdə işləyirlər və ona görə bu toplantıya qatılmayıblar, onları da tamamən başa düşürük. Lütfən, onlar mənim sözlərimi özlərini almasınlar. Onlar ki, rəsmi yerlərdə, rəsmi dövlət idarəsində işləyirlər, radioda, televizyonda özəlliklə və bu toplantıya qatılmadılar, biz onları da başa düşürük. Problem yoxdur. Amma bəziləri ki, sinələrində ay mən müstəqilləm, heç yerə bağlı deyiləm deyirlər, Ankarada oturub Ankara toplantısına qatılmayan bu adamlar da mən deyirəm. Ondan da biz dərsimizi alırıq. Amma bunların hamısı kiçik məsələlərdir. Çünki onların elə özləri də kiçildi bu məsələ ilə. Onlar hamısı kiçik məsələlərdir. Və bundan sonra biz biraz daha gözümüz açıldı, biraz daha öyrəndik. Çünki təcrübə min il kitab oxumaqla qazanılmır. Təcrübə işdə, əməldə qazanılır. O təcrübə də göstərdi ki, kim doğrudan dediyinin üstündədir, kim isə ayrı məsələnin üstündədir. Onlar kiçik olduğu üçün biz sadəcə işarə eləyib keçirik. Əsas budur ki, orada möhtəşəm bir toplantı olubdu. Nələr danışılıb, nələr deyilibdi, kim hansı nə bilim mövzudan danışıb, kim
nə qədər mikrofon dalında olub, kim yerdən qulaq asıb, kim kənardan danışıbdır, önəmli deyil. Önəmli bu toplantının mahiyyətidir. Bu toplantı Güney Azərbaycanı birinci dəfə olaraq Türkiyənin paytaxtində müstəqilliyini dilə alaraq danışılıbdır. Və sonra pres konfransında da söhbət olub. Mən öz növbəmdə bir Azərbaycanlı kimi Azərbaycan Kültür Dərnəyinin rəhbəri Sayın Cəmil Ünaldan çox-çox təşəkkür eləmək istərdim. Ki siyasi baxımdan bəlkə də o qədər də asan bir durum deyil, amma Cəmil Ünalın gəlib, Cəmil bəy Ünalın gəlib orada iştirak eləməsi, gözəl çıxışı və daha sonra pres konfransını Azərbaycan Kültür Dərnəyində qoyması Azərbaycan Kültür Dərnəyinin tarixinin ən parlaq səhifələrindən biridir. O dərnəkdə çox böyüklərimiz ömür qoydular, ömürlərini verdilər, getdilər, bizdən ayrıldılar. Rəsulzadədən tutdu son böyüklərimizə qədər, Əhməd Qaracıya qədər. Amma o parlaq günləri, işıldayan günlərinin biri də həmin Güney Azərbaycan toplantısının, pres konfransının Azərbaycan Kültür Dərnəyində keçirilməsidir. Konfransı mətbuatı, pres konfransı. Və bunun üçün də əlavə həm sevinirik, həm təşəkkür eləyirik Azərbaycan Kültür Dərnəyinə ki, adı kimi özünü göstərdi. O, Azərbaycan Kültür Dərnəyidir. Və Azərbaycan məsələsini elə Azərbaycan Kültür Dərnəyi dəstəkləməlidir və onda elədi. Və bunun üçün də çoxlu müsbət işlərdən biri də dediyim kimi Azərbaycanın məsələsinin danışılması, Ankarada bu məsələnin olması, müstəqilliyimizdən danışılması. Bu tabu qırılır. Türkiyədə də qırılır. Güney Azərbaycan xalqı, milləti haray haray mən türkəm deyir. Bakı, Təbriz, Ankara biz hara, farslar hara deyir. Yəni payqahını, ordugahını göstərir. Kimlərlə bir yerdədir, kimlərlə bir yerdə deyil onu göstərir. Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun deyir. Yəni, bütöv Azərbaycandan danışır, müstəqil Azərbaycandan danışır güneydə və nəhayət bunu biz rəsmi surətdə Ankarada da bir toplantıda eşidə bildik, şükürlər olsun. Mən tənzilə deyirəm ona görə ki, bir tabu yaratmışdılar. Ay amandı, burada Güney Azərbaycandan danışmayın, filan kəsin xətirinə dəyər. Bunu çox danışmayın, filan müsülman qardaşlarımızın xətirinə dəyər. Çox bu sözü deyənlər var idi. Amma bu xalq kimsənin xətirinə görə öz mənafeyini ayaq altına qoya bilməz. Bu xalq, bizim millətimiz bir millət olaraq hüquqa sahibdir. Bir millətin də ən birinci haqqı, hüququ onun müstəqilliyidir, özü seçər. Millət istər müstəqil olar, istər olmaz. Onu özü seçməlidir. Amma müstəqillik onun hüququdur. İstər ona sahib olsun, istər olmasın. Onu özü seçməlidir. Güney Azərbaycan indi istiqlala doğru gedir. Ayrı çarə yoxdur. Müstəqillikdən sonra çarəmiz qalmayıb artıq. Onun üçün də Güney Azərbaycandakı səsə nəhayət eşidən, o səsi eşidən qulaqlar Ankarada da oldu. Var idi əvvəldə, danışılmırdı. Amma indi danışıldı. Bu çox mühüm bir hadisədir. Və əgər AK Parti işini belə davam etsə ki,
en azı maniyetçilik yaratmasın, Türklerin kalbinde özüne biraz yer açacak. Suriye'ye, Lobnan'a, ne bileyim, Gazze'ye, Hamas'a, Filistinli'ye, Libyalı'ya, El Cezayirli'ye, ne kadar Somali'ye, ne kadar pul gönderirsiniz, yardım gönderirsiniz, destekleyerek çok sağ olun. İnsani iş görürsünüz. AK Parti. Bize onlar lazım değil. Lazım da ama vermeyeceksiniz bilirik. Ama bize yani bizim halkım, biz Azerbaycan Türklerine güneyde en azı maniyetçilik yaratmayın. Ve bu bizim kardeşliğimizi biraz da güçlendirecek. Onun için de əlavə teşekkür lazımdır Cemal Bey Mehmetxanoğlu'ya. Türkiye demokratik bir memlekettir. Ama şərq dünyasına bakanda demokratikdir. Qərbin demokrasisine bakanda Türkiye'nin hala biraz demokrasi yolunda daha ciddi adım atmalarına ihtiyaç var. Bu bir tənqid deyil, bu bir həqiqətdir. Türkiye'de hala da grupların azadlığını devlet nezaret edir. Grupların faaliyetlerine devlet nezaret edir. Hala da devlet izin vermelidir bir çox işlere. Baxmayaraq ki, Kürdler, Kürd teröristleri ve onların siyasi qolları Ankara'da çok rahat faaliyet edebilirler. Təəssüflə biz eləyə bilmirdik. Hələ də eləyə bilmirik. Güney Azərbaycanlıları deyirəm. Şəxs olaraq azadıq, orada vətənimizdir. Amma qrup olaraq bizə fəaliyyət izni yoxdur. Amma Kürd teröristlərinə var. Kürdün nümayəndəsi durur. Türkiyə Böyük Millət Məclisində Urmiyəni Kürd şəhəri sayır. Bizim nümayəndələrimiz veya bizi dəstəkləyən nümayəndələr ona cevap vermir. Biz de cevap verə bilmirik orada. Çünkü o fəaliyyəti bizə o izni vermirlər. Amma son toplantıdan sonra ümid edirik ki, səhifə dəyişilsin. Ümid demeyeyim, arzu edirik. Arzu edirik ki, bu səhifə dəyişilsin. Bize yardım yok, engel olmasın ancak. Ankara'da o toplantıya koşulanlardan en azı onlar nefer Bakı'dan 3 gün 30 saat bağışlayın otobusta o zähmetle gettiler, özlerini yetirdiler, Ankara'da iştirak elədiler. Bəziləri Ankara'da iştirak eləmədi, o heç. Onları biz sonra danışacağız. Ora kimsə keyfə, nə bilim, gəzməyə getməmişdi. Çox çətinlikləri dolubdur, ondan da xəbərimiz var. Hotel dəyişmədən də xəbərimiz var. Çətinliklər, təzahürat olubdur, təzahüratda nə çətinliklər olub, bəziləri problem yaratmağa çalışıb, təzahüratdan sonra və ya qabaq onun müddətində, gedişatında xəbərimiz var. Amma üst-üstə, düşmanın gözü kör olsun. Çox gözəl bir toplantı olubdu. Güney Azərbaycanın danışığından sonra ikinci gün, bazar günü həm də İranın casusxanasının qarşısında sifarətinin qarşısında təzahürat diləyiblər, piketdə qoyublar və orada da Azərbaycanın birliyindən, müstəqilliyindən, varlığından danışıblar, şuar veriblər. Orada da bu iş olubdur. Sonra pres konferansı olub. Mətbuat konferansı. Mətbuat konferansı Azərbaycan Kültür Dərnəyində. Orada da yenə də istəklərimiz olduğu kimi dilə gəlib. Zaman qazetinin çap elədiyi ingilis dilindəki xəbərə Tabnak da götürüb bir həzyan yazıb. Tabnak ki, Paniranistlərin ən önəmli
saytlarından biridir. Belki de en önemli saytıdır. Məcmə-i Təşxis-i Nizamın saytı. Onu biz öz saytımıza da koymuşuq. O həzyanı başlığını dəyişib öz saytımıza da koymuşuq, oxuya bilərsiniz. Və nələr ki, oradan buradan gətirib bağlayıb, necə bir balaca uşaq, 7 yaşında uşaq durub, ana dilində bir şeir oxuyanda onu tez teröristlərə bağladı, hiç dəxli yox idi. Bilmirəm, Pəjakın ana dilin, bizim ana dilimizdə bir şeir oxuyan 7 yaşında uşağa Pəjakın nə dəxli var? Onu bağlamışdılar, yəni dünya dağıldı, İran parçalandı və haybıdırıq salmışdılar, şüvən qoymuşdular. İndi Ankara toplantısına da belə bir cəvvi sazı yaradıblar. Cəv, atmosfer yaradırlar. Ki güya Türkiyə İran dağıtmaq istəyir. Halbuki burada ora toplananların hamısı Azərbaycanlılardır. Tez qara qorxu gəliblər ki, bir öz kommentlərə baxanda Tabnaqda seçiblər. Hər kommenti ki, o toplantını dəstəkləyib çap eləməyiblər. O kommentlərdən ən azı 5-6-sını bizim tanıdığımız dostlarımız yazıblar. Heç birisi çap olmayıb. Bəllidir ki, cəv yaradırlar. Cəv yaradırlar ki, güya Azərbaycanlılar Ankarada toplananlarla müxalifdir. Biz bugün açıq telefonumuzda da soruşacağıq. Güneylilər, siz Azərbaycan toplantısı ilə, Ankarada olan toplantısı ilə müvafiqsiz ya müxalifsiz? Müxalif də zəng eləsin, müvafiq də zəng eləsin. O zaman bəlli olsun ki, Azərbaycanlılar kimin tərəfindədir? Açıq söhbətimizdə o da olacaq. Sayın Cəmal bəy Məhmədxan oğlunun biz qısa bir müddətdə ondan eşidəcəyik. Amma Ankara'daki olan təzahüratı hazırdırsa onu biz ondan bir parçalar yaymağa çalışırıq. Ankara'da olan təzahürat, yəni piket İran səfirliyinin qabağında. Bazar günü, yekşənbə günü. Bildiyiniz kimi şənbə günü toplantı oldu. Şənbə gecəsi toplantı qutardı. Bir koordinasyon grubu yarandı, şura yarandı və ondan sonra da bazar günü, yəni yekşənbə günü İran səfirliyinin və ya casusxanasının qarşısında təzahürat oldu. Azərbaycanlıların təzahüratı və o toplantıdan, o təzahüratdan, bağışlayın, o piketdən ya təzahüratdan, mitingdən bəzi görüntüləri mən istərdim yayaq. Bu arada Cəmal bəyinin də əlaqə yaratmağa çalışacaq ki, ondan da biraz eşidək toplantının haqqında öz dilindən. Buyurun, birlikdə tamaşa eləyək. Bir olsun, mərkəzi Təbriz olsun! Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun! Türk qardaşım sən də gəl! Türk qardaşım sən də gəl! Türk qardaşım sən də gəl! Ölüm olsun Fars faşizmə! Ölüm olsun Fars faşizmə! Ölüm olsun Fars faşizmə! Ölüm olsun Fars faşizmə! Təbriz! Bakın Təbriz Ankara! Türk hara, Farslar hara! Bakın Təbriz Ankara! Türk hara, Farslar hara! Azərbaycan bir olsun! İslam hara, Farslar hara! Azərbaycan bir olsun! İslam ilan çar olsun! İran devletine sesleniyoruz! Türkiye'de yaşayan Azerbaycan Türkleri, Türkiye'de yaşayan Anadolu Türkleri, Azerbaycan, Kuzey Azerbaycan'da yaşayan Azerbaycan Türkleri ve dünyanın her tarafında yaşayan Türkler artık Güney Azerbaycan milletinin yanında, Güney Azerbaycan Türklerinin yanında yer alıyor. Dün Güney Azerbaycan Türkleri birinci forumunu, Güney Azerbaycan Türklerinin sesini dünyaya duyurmak için Uluslararası Güney Azerbaycan Konseyi adlı bir teşkilat yarattık. Bu teşkilat Ankara'dan bütün dünyaya Güney Azerbaycan Türklerinin haklarını savunacak. Ve inanıyoruz ki İran'da Türk kardeşlerimizin, Türk soydaşlarımızın mücadelesine elimizden gelen bütün katkıyı yapacağız. Ve şunu karar verdik ki İran Fars Devleti'ni dünyanın her yerini İran Fars Devleti'ne dar edeceğiz. Güney Azerbaycan Milli Konseyi
Bundan sonra İran devletinin karşıda ciddi bir güç olarak mücadele edecek ve soydaşlarımızın tüm sorunlarını dünyaya çattırmaya çalışacak. Azerbaycan'ın bu sene Eurovision etkinliğine ev sahipliği yapması İran devletini, Ermenistan'ı derinden kıskançlık içerisine sokmuştu ve Azerbaycan'a karşı her türlü tahribatlara el atmaktalar. İki gün önce Güney Azerbaycan'ımızın gayri resmi başkenti olan Erbil şehrinde Azerbaycan konsolosluğuna karşı yumurtalı saldırıda bir takım saldırılarda bulunmuştu. Biz bunu uluslararası Güney Azerbaycan Forumu'nun dünyanın çeşitli yerlerinden gelmiş iştirakçılar olarak protesto ediyoruz, lanetliyoruz ve beyan ediyoruz ki bu tür tahribatçı adımlarıyla İran devleti ne Azerbaycan Cumhuriyeti'nin uğurlarının karşısını alamayacak ne de bölünmüş paramparça edilmiş Azerbaycan Türklerinin birleşmesine hiçbir şekilde mani ve engel olamayacaktır. Çok sağ olun. Ben buradan basın karşısından İran İmperyası'nın rejimine müracaat edeceğim. Artık dünya değişikti. Demokrasinin üstün vaziyeti geldiği bölgelerde bütün dünyanı tehdit eden bir devlet olarak siz bütün milli azlıkları ve İran terkibinde olan, İran işgalinde olan, milli çok olan Azerbaycan Türklerin bütün hüquqlarını ezirsiniz. Siz insan haklarına karşı çıkıyorsunuz ve bütün dünyanı artık tehdit edirsiniz. Bir nüve devleti yaratmak isteğine, komşu devletleri tehdit altında saklamakla beraber siz insan haklarını ciddi şekilde pozursunuz. 19. asrın evvellerinde bölünmüş Azerbaycan'ın bir hissesinde olan Azerbaycan Türklerin hiçbir hüquqları yoktu. Ben bir milletvekili buradan hem de Türkiye parlamentosunda olan dostlarıma, kollegalarıma müracaat ediyorum. Ben Avrupa parlamentinde temsil olan bir milletvekili gibi bütün dünyanın Avrupa parlamentinde olan bütün milletvekillerine müracaat ediyorum. Bütün beynelhalk konvensiyonlara emel edin. Bakın ve bütün buradaki ezilen insanların hakkına sahip çıkın. Onları koruyun. Ben de size belirleyeyim ki Türk'ün derdi hansı coğrafyada olması asıl olmayarak bir derdi. Biz Uygur Türk'ünün de derdine sahip çıkmalı. Kıbrıs Türk'ünün de, Kerkük Türk'ünün de, Anadolu Türk'ünün de, Azerbaycan Türk'ünün de derdine bir yerde sahip çıkmalıyız. Biz hesap edelim ki bütün mübarizeci usullarımızdan biz yalnız ve yalnız hakkı adaleti, Azerbaycan'ın adaletli taşımasını müdafiye edelim. Ona göre bütün müterekki beşeriyeti bize desteği olmalı çağırıyor. Biz bütün imperyalar kimi İran İmperyası'nda çöşmesinin yakın günlerde baş vereceğinin şahidi olacağımıza katiyetle inanırız ve Azerbaycan Türk'ünün özünün Güney Azerbaycan'da müstakil devlet kuracağına adımız kadar eminiz. Biz bu yolda, bu müterekki yolda, beşeri değerlerin korunması yolunda bütün özü tanıyan, milletine hürmet eden bütün herkesi ve ben mahsusen bir daha boylanırım, seslenirim ki Türkiye millet meclisinde olan milletvekillerini de bu yolda bizim mübarizemize destek vermeye çağıran. Bizim galebemiz yakındadır ve bizim galebemiz bir milletin galebesi değil. Beşeriyetin ve hakkın adaletin galebesidir. Sizlere eşk olsun, uğur olsun. Halay halay men Türkçem! Halay halay men Türkçem! Hem bütün Azerbaycan kadınları adına, hem yeni kurulmuş konseyimiz adına Türkiye akademisyenlerine, üniversite rektorlarına müracaat edirəm. Üniversitelerimizde konferanslar yapın. Güney Azerbaycan tarihi, kültürü, dili, Güney Azerbaycan'ın dünyaya verdikleri ve dünyaya verecekleri. Lütfen artık Türkiye Güney Azerbaycan konusunda öz uzmanlarını yetiştirmelidir. Ve Türkiye Güney Azerbaycan konusunu tartışmalıdır. Aynı zamanda ben Türkiye medyasına müracaat edirəm. Televizyon mensuplarına müracaat edirəm. Gazetecilere müracaat edirəm. Güney Azerbaycan'da yüzlerle insanlar zindanlarda işkenceler çekir. Yüzlerle insanlar dar ağzından asılır. Biz bir azadlık mücadelesi veririz. Lütfen onların mücadelesini ışıklandırın. Güney Azerbaycan problemini araştırın ve gazetelerinizde yazın. Güney Azerbaycan problemi beynəlxalq probleme çevrilmelidir. Ve Türkiye medyası buna büyük destek verebilir. Aynı zamanda bunu demek istəyirəm. Güney Azerbaycan Türkleri İran'da milli çoğunluqdur. Hakimiyet bütün ölkələrdə milli çoğunluğun əlində olar. Milli azınlıq olan farslar bu hakimiyyəti ingilislərin əli ilə, dəstəyi ilə bizim əlimizdən almış. Bizim orada istiqlalımız və dövlət qurma gələnəyimiz bərpa olmalıdır. Dövlət qurma varisliyimiz bərpa olmalıdır. Buna görə də mən
Türkiye'ni bizim bu mücadelemizin yanında görürüm. Aynı zamanda bunu demek istəyirəm. Güney Azər bütün dünyada Avropa Birliği, Ərəb Liqası Birliği, Ərəb Ölkələri Birliği vesaire ve ilaxır təşkilatlar yaranır. Bizim de Türk Birliği'nin yaradılması için Güney Azərbaycan bir açar, bir köprü. Güney Azərbaycan etnik, kültürel ve coğrafik bakımdan bütün Türk dünyasını birleştirir. Bizim xilasımız Güney Azərbaycanın istiqlalındadır. Turan Güney Azərbaycanın istiqlalı ile mövcud olacak. Bu kadar herkesi Güney Azərbaycan istiqlal mücadiləsine destek vermeye çağırır. Halay halay ben Türk'üm! Halay halay ben Türk'üm! Halay halay ben Türk'üm! Halay! Dünya Azərbaycanlıları Kongresi adına Sayın Mirəşrəf Bey konuşma yapsak. Başkanım Mirəşrəf Bey. Ben baş şovinizmlə ve bütün mətbuata çatdırmaq istəyirəm ki, bu faş şovunuzdan son qoyulmalıdır. Bugün mən Dünya Azərbaycanlıları Kongresi Təşkilatı adından deyə bilərəm ki, Dünya Azərbaycanlıları Kongresi Güney Azərbaycanlıların əsgərləridir. Ve Güney Azərbaycan azadlığı uğrunda her bir şeyə gedəcəyik. İnşallah ona da qadir olacaq. Mən istərəm ki, bu faş şovunuzun başa düşməlidir ki, Güneydə çalışqanları, İmkansız Azərbaycanlıları Qarabağda ermənilərin altında işlətməməlidir. İnşallah həmin o Azərbaycanlılar Ermənistan torpağın, Azərbaycan torpağını ermənilərdən azad eləməlidir. Ona görə mən bütün Azərbaycanlıları bir çağırıram və Dünya Azərbaycanlıları Kongresi Təbrizdən erməniləri Azərbaycan torpağından azad eləyəcək. İnşallah buna qadir olacaq. Mən bütün Azərbaycanlıları birliyə çağırıram və Azərbaycanlılar gözəl mədrəsələrdə oxumalıdır. Azərbaycan dilində, Azərbaycan tarixini bilməlidir. Fars şovuzuna son qoyulsun. Ana dildə mədrəsə! Ana dildə mədrəsə! Olmalıdır hər kəsə! Ana dildə mədrəsə! Olmalıdır hər kəsə! İndi isə Güney Azərbaycan Kültür Dərnəyi adına sayın. Aynı zamanda uluslararası Güney Azərbaycan Türkləri Konseyi Yönetim Kurulu üyəsi Sayın Cengiz Çetinöz konuştu. Değerli arkadaşlar, bugün Türklüğün merkezi olan, Türklüğün başkenti olan Ankara'da tarihi bir gün yaşanmaktadır. Mustafa Kemal Atatürk'ün bir gün ben göremesem de onun hayali içerisinde gözlerim yumacağım dediği Büyük Türk Birliği artık müjdeler olsun ki kurulma aşamasına gelmiştir. Ve bundan sonraki adım Büyük Türk Birliği'nin Büyük Orta Asya ile Türk yurtları ile ana Türkiye Cumhuriyeti Devleti'nin birlikte tek bir beden haline gelmesidir. İşte bu tek beden olması için Büyük Geçiş Güney Azerbaycan olaraktan bildiğimiz bugün 70 milyon civarında olan İran nüfusunun %35'i biliniyordur ki 35 Türktür. 35 milyonu biliniyordur ki Türktür. Ve orada zindanlarda Türkler Türk milliyetçiliği yaptıkları için hapis edilmektedir ve şuursuzca tutulmaktadır, eziyet görmektedirler. İran ve diğer o bölgede emelleri olan dış güçler şunu bilsinler ki Türkiye Cumhuriyeti Devleti ve Türk milliyetçiler Güney Azerbaycan Devleti'nin özgürlük mücadelesinde yanındadır, yanında olacaktır. Türk halkı, Büyük Türk ailesini, Büyük Turan sevdasını unutmamıştır. Mustafa Kemal Atatürk'ün işaret ettiği yolda dimdik, yarınlarda da bugün de yürüyecektir arkadaşlar. Saygılarımı sunuyorum. Bu büyük tarihi günde bu konseyi oluşturan ve bu konseye destek veren herkese çok teşekkür ediyorum. Bu tarihi gelişmelerde Türkiye Cumhuriyeti Devleti'ni ve Azerbaycan Devleti'ni göreve davet ediyorum. Hükümetlerini göreve davet ediyorum. Birlikte hareket etmeye davet ediyorum. Saygılar sunuyorum arkadaşlar. Çok değerli arkadaşlarımız, önceden planlamamış olmamıza rağmen, Türk polisine yazılı bildiride bulunmamamıza rağmen bu türlü kolaylıkları bize yarattılar. Kendilerine çok teşekkür ediyoruz. Değerli Türk polisinde çok fazla sıkıntıya sokmadan biz zannediyoruz ki toplantımız polisi yaşasın. Biz zannediyoruz ki Türk polisi teşekkür. Türk polisi teşekkür. Türk polisi teşekkür. Türk polisi teşekkür. Biz zannediyoruz ki
tüm baskılara rağmen, tüm tehditlere rağmen, tüm engellemelere rağmen dün yapmış olduğumuz uluslararası Güney Azerbaycan Türkleri birinci forumu kendi amacına ulaşmıştır. Aynı şekilde bugünkü gösterimiz de kendi amacına ulaşmıştır. Zannediyorum ki sakin, rahat bir şekilde polisimizi fazla sıkıntıya sokmadan dağılma zamanı son olarak konsey adına Teşkilat Komitesi Başkanı Cemal Bey ile konuştum. Ondan sonra toparlayalım. Güney Azerbaycan Türkleri Milli Konseyi dünyanın her yerinde İran Fars Devleti'ni rezil edecek yaptıkları işkenceleri, ahlaksızlıkları, faşist uygulamaları protesto edeceğiz. Dünyanın her yerini İran Devleti'ne dar edeceğiz. Eşk olsun. Azerbaycan oyaktı. Varlığına dayaktı. Azerbaycan oyaktı. Varlığına dayaktı. Bəli, bir daha xoş görürüz həmvətənlərimiz. Toplantıdan sonra bu piketin videosunu gördünüz. Bir qismətini əlbəttə. Mən verilişin əvvəlində dediyim kimi çox önəmli bir toplantı, çox dəyərli bir nəticə və sonunda indi rahat deyə bilərik ki, artıq Ankara'da da Güney Azərbaycanın istiqlalı haqqında danışıqlar oldu. Rəsmi olmasa da yəni devletin ona əngəl olmaması bizim üçün çox önəmli idi. Təbii ki, bu arada bu dəyərli toplantının nəticəsini biz gələcək günlərimizdə, aylarımızda daha da çox hiss eləyəcəyik və mən öz növbəmdə təşəkkür edirəm ora gedənlərin hamısından, onu təşkil edənlərin hamısından, başda Cəmal bəy Məhmədxanoğlu. İndi Cəmal bəy səhv eləmirəmsə xəttə olmalıdır. Biraz Cəmal bəydən eşidək toplantının haqqında nəticələri, sonuçları haqqında onun fikri nədir? Cəmal bəy çox sağ olun, yorğunsuz, amma hər halda bugün bu haqda biraz sizdən eşitmək istərdik. Toplantı necə keçdi və siz nəticəni necə görürdünüz və nəticə necə oldu? Buyurun, sizdən eşitək. Əhməd bəy, öncə bizim forumun keçirilməsinə kömək olan, dəstək olan, forumun keçirilməsi üçün dünyanın dəyişik ölkələrindən gələn soydaşlarımıza, Türkiyə Cumhuriyyəti hükumətinə, Türkiyə basınına və Azərbaycan basınına təşəkkür edirəm. Çünki həm forum, həm də forum sonrası gəlişmələr həm Türkiyə basınında, həm də Azərbaycan basınında gözəl işıqlandırıldı deyə fikirləşirəm. Forum əsas olaraq bütün amaçlarına çatmışdır. Biz önümüzə bütün demək olmasa belə 4 amaç qoymuşduq, 3-ünə nail olduq. Birincisi Ankara'da böyle bir forumun teşkil edilmesiydi. Biz Ankara'dan bütün dünyaya Güney Azerbaycan Türklerinin milli meselelerini, insanın meselelerini bağırmak istedik. Dedim ki gelin dostlar katılalım, sesimizin çıktığı kadar yüksek sesten dünyaya milletimizin sorunlarını haykıralım. Onu bağırdık, yaptık, çığırdık, her şey yaptık. O birinci amacımıza nail olduk. İkinci amacımız Güney Azerbaycan teşkilatlarının hepsini bir araya toplayıp orada önümüzdeki dönemde İran'da meydana gelebilecek hızlı değişiklikler karşısında Güney Azerbaycan Türklerinin Güney Azerbaycan Milli Teşkilatlarının birliklerini, güç birliklerini sağlamaktı. Buna ne yazık ki toplantının iki günden bir güne inmesi, bazı teşkilatların gelmemesi sebebiyle nail olamadık. Üçüncü amacımız Güney Azerbaycan Türklerinin Milli Konseyi adlı bir teşkilat yaratmaktı. Bu çok uğurla başa çattı ve çok güzel insanların yer aldığı, Güney Azerbaycan için yürek koyan, can koyan dostlarımızın yer aldığı 50'ye yakın neferden oluşan bir konsey yaratıldı ve onun da 17 neferlik bir idare heyeti oluştu. İdare heyetindeki dostları gözden geçiren de görürüm ki hepsi milleti için can vermeye hazır insanlardı ve dünyanın değişik ülkelerinde yaşayan insanlardı. Konsolosluğun önünde konuşmamda dediğim gibi bu konsey ve idare heyeti inşallah dünyanın her yanında, her ülkesinde İran faşist devletini beyabır edecek, dünyayı onlara dar edecek. Esas olarak formun uğurla başa çattığını düşünüyorum. Bizim de hatalarımız oldu. Bazı teşkilatlarımızın hataları oldu. Alt çekmek istemiyorum. Onlara kendimizi anlatamadık. Elebilirler ki ve bizimle ilgili farklı yorumlar yaptılar, farklı düşünceler yaptılar ama bunda ben öncelikle özümüzü günahlandırıyorum. Demek ki biz dostlarımızı, özümüzü yakışı tanıtamadık.
Eğer onların da katılımı olsaydı ve bütün teşkilatlarımız bir arada olabilseydi. Kuzey'den de birçok teşkilata ulaşamadık aslında. Ve birçok milli faale de ulaşamadık. Dünyanın değişik ülkelerinde yaşayan bu forumdan habersiz dostlarımız oldu. Daha iyi bir hazırlık çalışması yapsaydık, özümüzü daha yakışık tanısaydık, daha güçlü bir forum koyabilirdik. Ama forum esas olarak bütün önüne koyduğu amaçlara ulaşmış durumda. Uğurla başa çatdığını fikirləşirəm. Cəmal bəy, çox təşəkkürlər. Təbii ki, buna indi bu toplantıya katılanlar bizim bildiğimiz kadar herkes öz xərcini verdi, öz xərciyle geldi, öz biletini aldı ve millet bu yani həqiqətən də milletin elə bil ki içindən gələn o hissiyatlar artık da onun bunun puluyla yox, öz xərciyle millet oraya çekip getirə bildi. Belə miydi yoksa? Her hansı bir yerden ilan ettik zaten otelde yaşayanlar gördüler, herkes gelenler gördüler. Herkes bu forumun 5 temel özelliği vardı Ahmet Bey. Ben. Birincisi milli bir forum olacaktı. Yani Türk milletinin milli problemleri, en önemli milli problem bilirsiniz Güney Azerbaycan Türklerinin uygulanan milli baskılar ve insani baskılar. İkincisi demokratik bir toplantı olacaktı. Herkes öz fikrini diyebilecekti. O özelliğini de gerçekleşti. Üçüncüsü çağdaş bir toplantı olacaktı. Çağdaş diyen de laik, seküler, kadın erkek eşitliğinin olduğu ve de çağdaş denince akla gelebilecek her fikrin olduğu bir toplantı olacaktı. Dördüncüsü katılımcı bir toplantı demiştik. Katılımcı diyen de iki şey nazarda tutulduk. Bir, herkes öz imkanlarıyla katılacak. İkincisi hiç kimseye davet, yani herkese davet gönderdik. Ama özel olarak sen gel, sen gelme demeye bu forumun teşkilatçılarının hakkı olmamalıydı. Ve öyle de yaptık. Herkese dedik ki herkes gelebilir. Özünü Güney Azerbaycan Türklerinin yakınında hisseden, onların incikliklerinden inciyen, onlar için kalp, yüreği yanan herkes bu foruma katılabilirdi. Ve öyle de oldu. Beşinci bir özelliği de sivil toplum karakterli olmasıydı. Bu Azerbaycan'da derler ki gayri resmi hükümet teşkilatı. Gerçekten de forumumuz tamamen sivil inisiyatifte oldu. Dernekler, şahıslar, teşkilat komitesine bir nazara aldığınızda İzmir Azerbaycan Kültür Derneği'nin yönetim kurulu üyeleri, Ankara'dan Zaur Bey, Bakü'den jurnalist Aynur Hanım, İstanbul'dan Gülara Yenisey, yine İngiltere'den Ramin Yaşar arkadaşımız, Oslo'dan Şahin Hilavi arkadaşımız. Hepsi fertler ve şahıslar ya da dernekler. Kesinlikle hiçbir hükümet teşkilatından ya da holdingden, hiç kimseden yardım almadan biz bu forumu geçirdik. Bugün kulağıma gelen bir iki şey duydum, çok incidim. Herhalde Fars basınında, Fars medyasında yazılan bir iki söz. İşte aman Azerbaycan devleti bunların cebine pul koymuş, Türkiye devleti bunların cebine pul koymuş. Kesinlikle son günü zaten orada yaşayan dostlar benim ne kadar bir takım masrafları karşılamak için ne kadar çetinlik çektiğimi görselerdi onu diyebilmezlerdi. Ama 5 temel özelliğin tamamı gerçekleşti bu forumda ve ona göre de özümü çok böyle şart hissedirem ki amaçladığım hem amaçlarına ulaştı bu forum hem de bütün temel özelliklerini gerçekleştirebildik. Bugün demin bir istatistik yapıram. Konseye seçilen dostlarımızın siyasına bakıran en az 25% kadın. Bu bizim konseyin önümüzdeki dönemdeki çalışmalarına çok büyük uğur getirecek. En az %60'ı 40 yaş altı gençlerden oluşur. O da çok büyük bizim uğurumuz oldu. Ben forum başlamadan önce böyle bir slogan yaratmıştım. Demiştim ki bu forum Azerbaycan, bütün Azerbaycan milli gençlerinin ve kadınlarının eseri olacak. Gerçekten de öyle oldu. Kadınların ve gençlerin forumu aktif olarak katılması forumun dinamiklerini daha da güçlendirdi. Forumun başarısını daha da güçlendirdi. O nedenle forumun tam hedefine ulaştığını fikirleştirdim. Cəmal bəy, ümumiyyətlə burada yani bir çox mən də danışığımda yani sizin sözünüzə qatılıram, işarə eləmişdim ki bu Ankara'da olması çox önemli idi. Birinci dəfə olaraq Türkiyənin modern tarixində, müasir tarixində Güney Azərbaycan adına bir toplantı oldu. Yani daha əvvəl olmuşdu dünya Azərbaycanlıları, nə bilim, Türkiyədə yaşayan Azərbaycanlılar vesairə, dünya türkləri, nə. Amma Güney Azərbaycan adına bu birinci toplantı idi ki, mənim bildiyim qədər oldu və bu çox önəmliydi, həm də Ankara'da. İkinci, burada Güney Azərbaycanın özgürlüyü, müstəqilliyi də söhbət olundu. O tabu da qırıldı. Bu çox özəllikləri var idi bu toplantının.
ora gələnlərin hamısı könüllü insanlarımız, yəni təşkilatlarımızın nümayəndələri, bir çox insanlarımız oldu. Fərqli insanlar gəldilər hamısı. Bu da çox müsbət idi. Yəni belə baxanda müsbət tərəfindən çoxlu danışmaq olar. O kiçik xırda mənfi tərəflərində biz saxlayırıq sonra. Yəni onlar o qədər kiçik ki, heç danışmasaq da olar. O qədər yəni. Amma çox gözəl bir nəticələrindən biri də bu idi ki, Azərbaycan Kültür Dərnəyi çox aktivcəsində burada iştirak elədi. Yəni mən düzün istəsəz biraz həddindən artıq bəlkə onun üstündə fikirləşdim, amma fikirləşirəm bəlkə amma daha sonra basın toplantısını da o Azərbaycan Kültür Ocağında qoyulması çox önəmli idi. Onların bu qədər aktiv olmasını siz də zənn edirdiniz ya yox? Ben fikirləşirdim ki, olacaqlar. Çünki keçən il Türkiyədə yaşayan Azərbaycan Türkləri Kongresi keçmişdi. O zaman katılmamışlardı o forma. Bəli. Siz özünüz de katılmıştınız o forma. Bəli. Ama inanın sonra bir iki kere onları ziyaret ettiğimde görmüştüm ki katılmadıklarına üzüntü duydular katılmadıkları için. Bu forumla bağlı da biz bir ay önce, iki ay önce Ankara'yı ziyaret ettiğimizde bu forum çalışmaları yaptığımızda Cemil Bey ve idare heyeti, yeni seçilen idare heyetiyle bir toplantı yaptık. Ben böyle bir forum yapılacağımızı dediğim zaman hiç temennasız hemen dediler ki biz sonuna kadar bu forumu destekleyelim. Çok sağ olsunlar, çok var olsunlar. Türkiye'de 60 yıldır faaliyet gösteren böyle bir derneğin bu forma ev sahipliği yapması, bu forma destek olması sizin deminki mutluluğunuzu gördüm. Ondan 5 kat da beni mutlu etti. Gerçekten Cemil Bey'e ve idare heyetindeki bütün dostlarıma canı gönülden teşekkür ederim. Bir de görünmeyen bir iki şey var. Güney Azerbaycan Derneği'nin geçmiş faal uzları dostlarımız var. Abbas Bey, Selçuk Bey şu anda o dernekte biraz incik durumda olan. Onların da hepsi Efkan Bey, Turan Bey hepsi forma aktif destek verdiler. Ve Ankara'da gerçekten hiç gözlemediğim bir ev sahipliği yaptılar bize. Hepsine çok çok teşekkür ederim. Bu forumla bağlı bir iki şey demek istiyorum. Bu forum aslında bir başlangıç oldu Ahmet Bey. Yani bir sonuç veyahut da işte başardık bitti, forum bitti. Buyurun. Gidip evimize yatalım değil. Bu forum bir şeyin başlangıcı oldu. Neyin başlangıcı oldu? Güney Azerbaycan, Uluslararası Güney Azerbaycan Türkleri 1. Konsey yaratıldı. Ve bu konseyin üstünde o kadar görevler var ki, o kadar önemli görevler var ki. Ve inanıyorum ki geçen gün ilk toplantısı sonrasını Azerbaycan Milli Marşı ile bağladık. Ve herkes o Milli Marşı'ya böyle bağıra bağıra, çağıra çağıra iştirak etti. Ve çok duygulu sahneler yarandı şeydeki toplantıda. İlk idare heyetinin toplantısında. Gerçekten de bu Azerbaycan Milli Konseyi dünyayı İran-Fars şövenist hükümetine dar edecek güçte, inançta ve heyecanla bir konsey ve idare heyeti. Ona göre o yanında ayrıca şey diyorum, memnuniyet duyuyorum. Bizim planlaştırdığımız bir iki şey var. Biz bugün Azerbaycan meselesini nasıl ki Ankara'ya taşıdık. Ankara'da ilk defa Güney Azerbaycan Türkleri adına bir toplantı yaptık. İlk defa Anıtkabir'e Güney Azerbaycan Türkleri adına bir çelen koyuldu. Orada defter var. Oraya ziyarete gelenler, yani resmi törenle ziyarete gelenler. Biz bir resmi törenle kabul edildik Anıtkabir'e. Onu da belirtmek isterim. Çünkü oraya çok insanlar gelip gider ama herkese resmi tören yapılmır. Bizim forum iştirakçılarına resmi tören yapıldı. Ve deftere bunu yazdık ki biz Atatürk'e söz verdik ki Güney Azerbaycan Türkleri forumuna katılan iştirakçılar Güney Azerbaycan'ı azat edecek. Bu resmi deftere yazıldı Atatürk'ün hatıra defterine, Anıtkabir hatıra defterine. İkinci olarak da Mehmet Emin Resulzade'nin mezarı başında, kabri başında, anıt mezarı başında da çok değerli konuşmalar oldu dostlarımızın. Ve önderimiz Mehmet Emin Resulzade'ye de söz verdik ki çok yakın bir zamanda Güney Azerbaycan Türkleri öz istiklallarını kazanacaklar ve Güney Azerbaycan Devleti'nin temsilcileri kabri ziyaret edecek. Gerçekten ne diyeceğimi şaşırdım. O kadar büyük işler oldu ki, o kadar güzel işler oldu ki ben şeyden bahsetmek istedim. Konseyin önümüzdeki günlerde yapacağı işlerden. Biz dünyanın her yerine Güney Azerbaycan milli meselesini taşıyacağız. Mesela ilk planlaştırdık ki önümüzdeki bir ay içinde Moskova'da, hiç şimdiye kadar Moskova'da Güney Azerbaycan adına bir tedbir yapılmamış. Moskova'da Güney Azerbaycan Türkleri adına bir tedbir yapmak. Pekin'de, Yeni Delhi'de, Japonya, Tokyo'da
Güney Azerbaycan Türkleri adına tedbir yapmak. Amerika'da çoklu yapılır. Avrupa'nın değişik ülkelerinde de tedbirler yapılır. Ama bu dediğimiz ülkelerde hiç Güney Azerbaycan adı çekinmemiş. Hiç Güney Azerbaycan Türkleri adına hiçbir etkinlik yapılmamış. Biz inşallah bu konsey halkımızdan aldığımız güçle, halkımızdan aldığımız destekle, milli teşkilatlarımızın desteğiyle, sivil toplum teşkilatlarımızın desteğiyle, Kuzey Güney siyasi partilerin desteğiyle buralarda da Güney Azerbaycan'ın sesini, Güney Azerbaycan'ın nefesini ve çektiği ızdırapları, sorunlarını dilimizin döndüğü kadar anlatacağız. İnanırım ki Moskova'da yapacağımız ilk toplantı tarihe geçecek Ankara toplantısı kadar önemli bir toplantı olacak. Çin'de yapacağımız, Pekin'de yapacağımız toplantı gene onun kadar önemli bir toplantı olacak. Ve çok büyük işler yapacak. Mehmet Bey, Cemal Bey, çok çok teşekkür ederim. İran'daki pan-İranist gazeteleri, ne bileyim, haber ajansları ve en önemlisi Tabnak adında İran'ın en büyük pan-İranist sitesi de bu toplantını gınayıbdı ve çok narahattılar. İndi bir elə bir atmosfer yaradıblar ki, güya o, ben komentlere, yazılara bakırdım. Güya Güney Azerbaycanlılar tərəfindən sizin belə bir toplantı koymağa haqqınız yox. Mən bilmirəm, bizim nümayəndəmizi nə zaman biz farsları özümüzə nümayəndə seçmişik ki, onlar bizə deyirlər kim danışsın, kim danışmasın. Amma hər halda narahatdılar. İndi bu haqda sizin xəbəriniz varmı? Və yəni ki, sizə hər hansı bir bilgi, müstəqim, rəsmi və ya qeyri-rəsmlərdən gəlibmi? Anad Bey, biz 50 milyon Azərbaycan Türkini və Anadolu Türklərini bir bütün olarak hesab edirik. Biz forumdan önce yine bizim bir şiarımız vardı. Hepimiz Güney Azerbaycan Türküyüz. Bir şey söyleyeyim. Geçtiğimiz aylarda Güney Azerbaycanlı bir akılsız kardeşimiz Facebook'ta bana yazmıştı ki, bir yazım çıkmıştı. Güney Azerbaycan televizyonunu gözümüz gibi koruyak. O da bana yazmıştı ki, Cemal Bey, siz ne hakla Güney Azerbaycan adına danışırsınız? Siz çekilin gidin, Güney Azerbaycan adına sizin danışmaya hakkınız yok. Halbuki ben de tam tersine fikirleştim. Ben Azerbaycan Türkiye. Güneyi kuzeyi yok. Türkiye'de doğmuşum ne olsun. Ama ben Azerbaycan Türkiye'm. Güneyi meseleler de benim meselem. Kuzeyi meseleler de ve dünyadaki her bir Azerbaycan Türk'ünün meselesi benim meselem. O sözü diyenleri gınıyorum. Özellikle bizim öz içimizden diyenleri. Ama dışarıdan da değiller. Ama onu da gınamak lazım. Çünkü Güney Azerbaycan meselesi Türklük meselesidir. İşte Farsların dediği gibi işte Azeri bilmem ne, onun bunun meselesi, bu Türklük meselesi. Bu şeyde forumda ve İran konsolosluğunun önünde Türkiye'li bir soydaşımız Cengiz Bey konseyde de yer aldı. Güney Azerbaycan Türkleri Yönetim Kurulu üyesi Adana'da. O dedi ki Güney Azerbaycan meselesi Türklük meselesidir. Gerçekten de çok doğru bir söz. Bugün dünyada Türklük mücadelesinin en keskin olduğu yer Güney Azerbaycan. Güney Azerbaycan'da giden Türklük mücadelesi dünyanın hiçbir yerine gitmiyor. Diyelim ki Uygur Türklerinde, mesela Uygur Çin'de de bir mücadele var. O mücadelenin Türklük mücadelesinin yanında bir de İslam faktörü var. Yani İslami bir hareket görünümü içerisinde. Ama Güney Azerbaycan Türklerinin mücadelesi tertemiz, saf Türklük mücadelesi. Ben de bir Türk olarak o mücadelenin içinde, o mücadelenin savaşçısı gibi görürüm özümü. Ve Anadolu Türkler de bunu bu şekilde görmeye başlayacak. Azerbaycan Türkleri ve hükümet de bunu bu şekilde görmeye başlayacak. Biz bir kıvılcım yaptık. Dünya Türklerinin Güney Azerbaycan Türklerine destek olması anlamında. Ve bu kıvılcımın hem Türkiye'ye hem de Kuzey Azerbaycan'a hem de diğer Türk dünyasında saracağına inanırım. Yani hiç kimin Cemal Mehmetanoğlu ya da bu formu teşkil edenler Güney Azerbaycan değil, Güney Azerbaycan adına söz söylemeye hakkı yok, demeye hakkı yok. Hiç kimse bunu diyemez. Doğrudur. Ben Güney Azerbaycanlıyım. Benim anası Sıldızlı. Babamın babası Makü'den Batı Azerbaycan'a köçüp sonra da Türkiye'ye geçirdiler. Yani Azerbaycan'ı Güney Azerbaycan, Kuzey Azerbaycanlar, Türkiye'liler diye ayırmak mümkün değil. Değil. Çok çok teşekkür ederim. Benim hayat yoldaşım Kuzeyli. İzmir'deki dostlarımın 90% Güney Azerbaycanlar. Benim evime Güney ve Kuzey Azerbaycan dışında konak gelmiş. Cemal Bey, bu kadar biz. Bəli, çox təşəkkür edirəm. Gələcək yaxın bu üzümüzdə olan günlərdə toplantı haqqında bütövlükdə bir verilişimiz olacaq. Bir günü ona həsr edəcəyik və o videoları gözləyirik ki, çıxışlar gəlsin və biz onlardan da yayacaq.
Mən sadəcə istərdim bugün biraz bilgimiz olsun, soydaşlarımız üçün biraz bilgi verək. Öz növbəmdə çox təşəkkür edirəm. Çox-çox sağ olun. Həm indi vaxt ayırdınız, həm də toplantının keçirilməsi bizim üçün çox önəmli bir hadisə idi. Çox sağ olun, Cəmal bəy. Əhməd bəy, bu toplantının uğuru Güney Azərbaycan təşkilatlarının dəstəyi ilə orantılı olaraq oldu. Bütün təşkilatlarımıza, başta sizə, siz də ta başından bəri dəstək verdiniz bu toplantıya. Hər nə qədər gələməsəniz də, hepinizə canı gönlündən təşəkkür edirəm. Gələməyən dostlarımıza da özümüzü anlatamadığımız için özümü eleştireceğim, özümüzü eleştireceğim. Ama inanırım ki onların da hepsi bu konseyi destekleyecek, konseyin faaliyetlerini destekleyecek. Hatta konseye katılacaklar. Çünkü konseyde biz 20 neferlik yer katılmayan teşkilatlara, katılamayan soydaşlarımıza ayırdık. Onları da soydaşlarımızın katılacağına inanırız. Çok sağ olun. Çok teşekkürler Cemal Bey, çok minnettarım. Aynı zamanda özünüzü ben isterdim... bakın, sağ olun. Sağ olun. Ben isterdim ki Bahçı'dan toplantıya koşulan Sayın Merdan Bey Seyitli'den deşidek, onun görüşleri necə idi toplantı hakkında? Her halde fərqli demeli yerden olsak da eyni milletik. Ama bir toplantıya Merdan Bey Bakı'dan koşulmuştu. Cemal Bey İzmir'den təşkilatçısıydı. Merdan Bey sağ olun, vaxt ayırdığınız toplantı hakkında sizden eşidik. Necə gördünüz toplantının gedişatı ve neticeleri? Sağ olun Əhməd Bey, mən bütün soydaşlarımızı salamlayıram və sözün əsl mənasında indiyə qədər günü ilə bağlı bir sıra toplantılarımız olmuşdu. Amma uluslararası Güney Azərbaycan Türklərinin forumu, birinci forum sözün əsl mənasında yeni bir ifadə idi, yeni bir durum idi. Yəni Güney Azərbaycanla bağlı beynəlxalq bir tədbirin ortaya çıxmasında önəm verən və bu məsələdə dəstək olan hər bir kəsə mən öz dərin təşəkkürümü bildirirəm. Mənə gəlir ki, Güney Azərbaycanla bağlı məsələnin Türk dünyasının siyasi mərkəzi olan Ankara'da qoyulması bu artıq bütün dünyaya ciddi bir mesaj idi. O mesaj ondan ibarət idi ki, artıq Güney Azərbaycan məsələsi təkdə Güneyli qardaşlarımızın yox, bununla bərabər olaraq Anadolu Türkləri, yəni Türkiyə və təbii ki, Şimal Azərbaycan da bu məsələdə önəm verir. Mən bir şeye çok merak ettim ve çok güzel bir şiarlarımız alındı bizim İran səfirliğinin karşısında. O da ondan ibaret idi ki, Bakı, Ankara, Təbriz birlikte güclüyüz biz. Yani sözün əsl mənasında güc birliğidədir ve biz o gücü de biz gördük. Sözün əsl mənasında o forma katılan, Güney ilə bağlı olan bütün əksəriyyət təşkilatların ve partilerin katılması bu bir göstəricidir ki, hamı bu yaranacaq yeni bir düzənə, yeni bir uluslararası Güney Azərbaycanlıları Türklərinin konseyinə önəm verilməsi artıq görünürdü. Bir məsələ xüsusilə diqqətə çatdırıram ki, bildiyiniz kimi bu forum heç asan başa gəlmədi. Çox böyük təzyiqlər oldu və təbii ki, biz də o təzyiqləri başa düşürdük. Yəni birbaşa Türkiyə hökuməti İranla bağlı məsələni açıq şəkildə bu forumda qoymağa heç tür şərait yarada bilməzdi. Amma bütün çətinliklərə, təzyiqlərə baxmayaraq biz formunu düzənlədik və sözün əsl mənasında gözlədiyimiz bir nəticəni əldə etdik. Təşkilatı baxımdan bu konseyin bildiyimiz qədər bu günü ilə bağlı bir sıra təşkilatlar yaranmış, amma təəssüflər olsun ki, heç onun ömrü bir ildə olmamış, elə bir ildə də artıq öz, yəni arxivlərə, öz arxivdə qovuşmuş. Amma mənim inamım var ki, bu təşkilat, yəni bu konsey, Güney Azərbaycan adına olan konsey kifayət qədər öz ciddi işləri ilə yadda qalacaq və işləri qabağa aparmağı bacaracaq. Mən bir şey üzülürəm ki, zaman gedir, amma bu zaman bizim xeyrimizə işləmir təbii. Və bu zaman kəsiyində, yəni bu geopolitik zamanda Güney Azərbaycanlıların durumu heç də ürək asan deyil. Və sabah hansısa bir məqamlar, bir düzənlər olsa, bir proseslər dəyişsə, çox təsirlər olsun ki, bizim Güney Azərbaycanın ciddi bir təşkilatı yoxdur ki, bu prosesləri özlərinə ala bilsin. Və beynəlxalq güclər qarşısında və beynəlxalq təşkilatlar qarşısında bir masa ətrafında əyləşsin. Mənə gəlir ki, bu konseydən çıxan əsasən də güneyli qardaşlarımız çox ciddi şəkildə düşünməlidir və biz də təbii olaraq ki, hər türlü dəstək vermişik və hər türlü dəstək verməyə hazırıq. Şəxsən mən həmin o toplantıda, həmin o forumda dəfələrlə qeyd etdim ki, bu forumda və bu konseydə Güney Azərbaycan qardaşı və bacılarımıza xüsusi yerlər ayrılmalıdır. Və belə deyək ki, və bunların bir araya gəlməsində biz dəstək olmalıyıq. Mənə gəlir ki, bu məqamda artıq yetərdir ki, ümumi küsürlər oldu, nə bilim, qavqalar oldu, artıq yetər. Bəsdir biz Milli Güney Azərbaycan təşkilatları içərisində bu daxili məsələlərdə tartışdıq.
artık yeter. Bu daxili problemleri bizim ortamıza atan təbii ki, Fars şovinizmidir, Rusya şovinizmidir və bir sıra böyük güclərin maraqları burada ifadə olunur. Ona görə mən xahiş edərdim ki, bütün güneyli qardaşlarımızdan və o partiya və təşkilat rəhbərlərindən artık yeter biz öz aralarımızda satqın, öz aramızda agent, öz aramızda kimler aktardık. Bu bizim güney meselesinde işlerimizi çok aşağılayır ve buna göre de biz bütün bunlardan imtina eləməliyik. Ben bir şey sülh xüsusilə diqqətinizə çatdırmak istedim. Çok güman ki bizim güneyden de kardeşlerimiz bura koşulur ve dikkatle kulak asırlar. Ben şəxsən Mahmud Ali Bey Söyrəqanlıya bu meselede önem verirdim ve elə bilirdim ki bu meselede bizim yanımızda olacak ve sözün əsl mənasında təbii biz bilirik ki onun Azərbaycana ve Türkiye'ye gelmesi yasak olduğu için en azından onun təşkilatı adından bir sıra dostlar iştirak edəcək. Ama təəssüflər olsun ki onlar bəyanat verdi, bu təşkilata katılmadı ve biz onunla forumla bir gün evvel Skype'la koşulduk, danıştık ve adam deyir ki Güney meselesiyle bağlı bütün meseleler sorumlusu mənəm. Kimse Güney adına nese bir forum qoyursa, ya, nese bir tədbir qoyursa. Mən Səfdər Bey, mən sizden bir xahiş edeyim. Çünkü burada indi biri de oturup deyəcəklər ki, ay bu söz, bu sizin bu sözünüzü biz əvvəldən tənzimləşdirmişdik. Bilirəm, hiç mən bilmirdim siz ondan danışdınız. İmumiyyətlə söhbətdən, yəni toplantıdan danışaq. Kim qatılıb, kim qatılmayıb mühüm deyil. Mühüm odur ki, bu toplantı olubdu. Və lütfən adamlar neçə adın səhməyin, boş verin geçsin. Herkes qatılıb sağ olsun, qatılmayıb da. Çünki bilirəm, indi deyəcəklər ki, yəqin Mərdan bəyə Əhməd Obalı deyib ki, bu sözü de. Deyəcəklər, bunu eşidəcəksiniz. Yəni, bu Güney məsələsində və bu təşkilatda kifayət qədər mənim tanıyanlar hamısı bilir ki, mən həmişə öz yanımda olmuşam və mənim özümə məxsus sözüm olub, yəni onu bilənlər bilir. Sadəcə mən bunu deməyə borcluyam ki, bu güneyli qardaşlarında işitsinlər ki, yəni çox təəssüf eləyirəm ki, bu cür bizim dostlar, yəni bizim bu məsələdə önəm verdiyimiz insanlar nədənsə yeni yaranacaq və güclənən bir təşkilata indidən qısqanlıq göstərirlər. Mən buna sadəcə üzüldüm. Hamı sevinməlidir ki, güneylə bağlı məsələdə hansısa bir şəhərdə, hansısa ölkədə, hansısa köydə belə bu məsələ qoyulursa artıq bu uğurdur. Mən bu konseyin gələcəkdə qurduğu işlərdə mən kifayət qədər yəni bu işlərdə yəni bu yaranmış konseyin təşkilat məsulu olaraq bildirirəm ki kifayət qədər burada ciddi dostlarımız var və bu konseydə millət vəkillərimiz yer alıb. O cümlədən akademik alimlərimiz, yəni bu sahənin bilicileri yer alıb və deyək ki, bu təşkilatda kifayət qədər işi strateji olaraq qabağa aparmaqda olan insanlarımız var. Amma idarə heyətinin üzvləri olaraq biz belə bir qərar da qəbul etdik ki, bu konseyin qapısı güneyli qardaşlarımıza və bu milli görevdə çalışmaq istəyən və bu işdə öz canını, öz əməyini qoyan insanlara qapılar açıqdır və bu istəyirik ki, bizim əhatəmiz daha da genişlənsin. Təbii ki, güclə birlikdədir. Mənə gəlir ki, güneylə bağlı məsələdə ciddi bir məsələni önə almaq lazımdır və bildiyimiz qədər bugün Azərbaycan dövləti olaraq bu İranda gedən proseslərə birbaşa müdaxilə etmək zorunda deyil. Və biz belə deyək, forum olaraq, biz təşkilat olaraq, konsey olaraq bu məsələləri güneylə bağlı hər hansı bir məsələ müdaxilə etməyə yəni haqqımız var. Kiminsə qabağında öhdəlik götürməmişik və bu gələcək zamanda harda İranın məsulları varsa, onların səfirləri varsa, biz onların yaşadıkları yerlər, durduqları yerlər onlara dar edəcəyik. Onlar bilsinlər ki, harda biz tədbir qoyacaqsa, həmin nəticə olaraq, həmin o səfirliyin əlimizdən gələn bir məsələ edəcək ki, artıq onlar bilsinlər ki, artıq bu məsələ beynəlxalaşıb, beynəmləlləşib və bu məsələdə artıq onlar özləri baxsınlar. Yəni, mənə gəlir ki, bu məsələlər, yəni bu forumlar, bu düzənlər aylar içərisində, iki aydan bir həm MDB məkanında, yəni keçmiş Sovetlər ölkəsində, təbii ki, bizim Türk dövlətləri var. Birinci növbədə problemləri biz onlara çatdırmalı, onlar bizim yanımızda olmalıdır. Sonra paralel olaraq biz Avropada, Amerikada bu işləri davamlı qabaq aparacaq. Yəni bu konseydə yer alan hər bir qardaş obazlarıma uğurlar diləyirəm. Və bu məsələdə də bizə hər türlü dəstək olan dostlarımıza da dərin minnətdarlıq bildirirəm. Mərdan bəy, çox təşəkkürlər. Amma bir sual soruşum. İmumiyyətlə o toplantıda gedişatdan insanların yəni içindən çıxan o enerji ki insan hiss edir. Oradan bəlli olar ki burada hər hansı bir ruh, əhval necə gedir. Yəni dəstək nə qədər ürəkdəndir, nə qədər ümid var, nə qədər müsbət mənada və yəni ki biraz elə bil
durğunluq var, gərginlik var. Siz necə hiss elədiniz? Orada o təşkil edənləri demirəm, şirkət edənlərin, iştirak edənlərin ruh əhvalını necə gördünüz? Əhməd bəy, mənə elə gəldi ki, elə əvvəldən bəzi bu Güney Azərbaycanla bağlı, ümumiyyətlə bu Dünya Azərbaycanlıları adına iddialı olan və bütün məsələlərdə özlərindən başqa bir qüvvə sanmayan insanlar, belə deyə sözün əsl mənasında bu forumun belə çox yüksək səviyyədə keçməsindən çox narahat idilər. Və təbii ki, biz onlara söz verdik və o sözdə də onların narahatlığı ifadə olundu. Və təbii ki, orada bilirsiniz də iş görənə həmişə tamur atılır. O cümlədən Günah Seviyə ilə bağlı da biraz orada xoşa gəlməz sözlər deyildi və təbii ki, həmin o sözlər deyənlər də yerində oturuldu. Təbii ki, form iştirakçıları, yəni onları yerində oturdular. Ona biz adət eləmişik. Deyir, Madagaskarda da bir söz olunur, bizə bir təpik atılır. Artıq davam elətdirib, onlar axıra qədər o forumda iştirak edə bilmədilər. Amma mənə bir məsələ xüsusi önəm verir ki, Əhməd bəy, bu forumda iştirak edən əsasən güneyli qardaş və bazılarımızın gəncləşməsi. Bu prosesin gəncləşməsi mənə çox belə necə deyim, çox duyğulandırdı, çox məni belə necə deyim, inandırdı, yəni bu hərəkatın daha da ciddi və qabaqda olmasına. Və əsas etibarilə də bu forumda iştirak edənlərin əksəriyyəti və konseyə düşənlərin əksəriyyəti birbaşa güney ilə əlaqəsi olan və güneydə hər an, hər dəqiqə bütün proseslərdə baxmayaraq kənarda, dışarıdadır. Amma o proseslərin içərisində olan bir adamlardır. Və təbii ki, mən adamları deyə bilmərəm və demərəm də. Amma çox gözəllik bundadır. Yəni, istənilən məqamda biz, yenə də deyirəm, biz Güney Azərbaycan hüdudlarından kənarda lider axtarmamalıyıq. Bugünkü liderlər Güney Azərbaycandadır. Bugünkü liderlər Güney Azərbaycan zindanlarda olan qardaş abazlarımızdır. Bəsdir, yetər başqanlar axtardıq, liderlər axtardıq. Bu liderlərin də başımıza gətirdiyi müsibətləri də biz gördük. Bizim liderlərimiz Güney Azərbaycandadır. Biz sadəcə kənarda biz onların bütün səsinə, hayqısına biz cavab verməliyik. Biz onların səsini dünyaya çatdırmalıyıq. Bizim işimiz bundan ibarət olmalıdır. Mərdan bəy, çox təşəkkürlər. Dediyinizə mən qoşuluram və Azərbaycan məsələsi, Azərbaycan o qədər böyükdür, xalqı o qədər böyükdür ki, onun haqqında heç bir kəsdən İcazə almağa ehtiyac yoxdur. Yəni kimsə biz deyir, kəbirimizi bir nəfərin adına, beş nəfərin adına kəsməmişik, belə deyək. Beş nəfəri özümüzə nümayəndə seçməmişik. Hər nə olsa onlardan icazə alaq. Hər kəs iş görür, sağ olsun. Hər kəs qoşulur, sağ olsun. Qoşulmasa da sağ olsun. Amma əsas budur ki, bir iş görülsün. Mən təşəkkür edirəm sizdən, fikrinizdən. İnşallah gələcəkdə, yaxın gələcəkdə toplantı haqqında bir proqramımız olacaq, onu da biraz daha da. Bir məsələn də deyim, Əhməd bəy, 26 iyulda Borçalıda Elat Mədəniyyəti günləri keçirilir. 27-sində də konseyin bütün üzvləri və təbii ki, güneysevərlər, güneyli qardaş abazlarımız bir arada Gürcistanda araya gələcək. Həm Borçalı qardaş abazlarımıza dəstək olmaq üçün, həm də Gürcistanda yenə də yaxın bizə qonşu və dost dövlət olduğu üçün bu problemləri Gürcistan ictimaiyyətinə çatdırmaq üçün də kifayət qədər Tiflisdə yəni İran səfili qarşısında tədbirlər qoyacaq və forumlar qoyacaq. Sağ olun, təşəkkür edirəm. Çox təşəkkür. 26 iyulda dediniz. 26 iyulda Gürcistanda, Borçalıda və 27-sində də Tiflisdə biz bu mərhələli şəkildə bu məsələləri yoluna qoyacaq. Təqribən 2 ay sonra. Çox-çox təşəkkür edirəm. Çox sağ olun. Fikrinizdən yenə də sizdən eşidəcəyik. Sağ olun. Və belə eləyə əzəm vətənlər, biz verilişimizin birinci bölümünün sonuna çatdırıq. İkinci bölümündə Urmiya Gölü haqqında danışacaq. Təbrizdə bugün aldığımız xəbərlərə görə çoxlu tozlu bir gün keçirilir və havanın o tozları, İraqdan gələn tozlar, benzindən qalxan tozlar zəhərli bir hava yaradıbdır və çox çətin bir günləri keçirir Təbriz və eləcə də İranın bir çox ayrı şəhərləri. Və buna görə də Urmiya Gölünün də duzları gələcəkdə qalxacaq və onu da biz bu söhbətimizin içinə qatmaq istəyirik. Urmiya Gölünün qurudulması, Xordadın biri təzahüratı və bizim hazırlıqlarımız. Bunun haqqında söhbət edəcəyik. Bizimlə qalın lütfən.